Bakı Ağır Cinayetler Məhkəməsində Azərbaycanın keçmiş baş prokuroru Eldar Həsənova hökm oxunub. Hakim Əfqan Nağıyevin sədirliyi Amil Ağalının katibliyi ilə keçirilən prosesdə hökmə əsasən Həsənov 10 il müddətinə azadlıqdan məhrum edilib. İttihama görə Eldar Həsənov Azərbaycanın Rumıniya, Serbiya, Bosniya və Hersegovina və Montenegroda fövqəladə və səlahiyyətli səfiri kimi fəaliyyət göstərdiyi 2010-2020-ci illərdə 17.931.316 manat pul vəsaitinin səfirliklər üçün yeni inzibati binaların alınması, abelə təmir tikinti işləri ilə əlaqədar israf edib və mənimsəyib. Həmçinin o cinayət yolu ilə əldə etdiyini bilə-bilə 11.804.661 manat məbləğində pulu legallaşdırmaqda, rəsmi sənədlərə bilərəkdən yalan məlumatlar daxil edərək vəzifə saxtakarlığı törətməkdə, vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan 327.373 manat zərər vurmaqda və dövlət büdcəsinin 192.387 manat pulundan təyinatı üzrə istifadə etməməkdə ittiham edilir.